İtalya'nın 83 yaşlı keçmiş başnaziri Silvio Berlusconi özündən 53 yaş kiçik sevgilisi ilə görüntülənib. Bigazon Xəbər Azəstinadən xəbər verir ki, Silvio Berlusconi bir neçə ay öncə 12 il münasibətdə olduğu və hər kəsə nişanlısı kimi təqdim etdiyi Francisco Pasqualadindən ayrılıb. O növbəti dəfə 30 yaşlı Marta Fassina ilə görüntülənib. Koronavirusa görə başnazir Sardiyandakı villasına köçüb. Silvio Berlusconi'nin villadan çıxan zaman 30 yaşlı sevgilisi ilə əl-ələ olması kameralardan yayınmayıb.